Ət-Təhrim Qadağan Suresi Mədinədə nazil olmuşdur. 12 ayədir. Bismillahirrahmanirrahim. Bağışlayan və mehriban Allahın adıyla. Ya eyyuhannabiyyü izə talləqtumun nisəə فطلقوهن لعدتهن إذا طلقتم النساء فطلقوهن لعدتهن وأحصوا العدة واتقوا الله ربكم لا تخرجوهن من بيوتهن ولا يخرجن إلا أن يأتين بفاحشة مبينة وَتِلْكَ حُدُودُ اللَّهِ وَمَنْ يَتَعَدَّ حُدُودَ اللَّهِ فَقَدْ ظَلَمَ نَفْسَهِ لَا تَدْرِي لَعَلَّ اللَّهَ يُحْدِثُ بَعْدَ ذَٰلِكَ أَمْرًا Ey Peyğəmbər! Niyə Allahın sənə halal etdiyini, bal yeməyi və zövcə ilə yaxınlıq etməyi, and içməklə özünə haram edirsən? Bununla yerinə yetirilməsi daha münasib olan bu işi tərk etməklə zövcələrinin razılığını arayırsan? Allah bağışlayan və rəhmedəndir. Qad fəradallahu ləkum təhillətə əymənikum Wallahu məulakum və huvəl-alimul həkim Şübhəsiz Allah belə yerlərdə andlarınızı geri götürməyi sizin üçün qoymuş və caiz etmişdir ki, əksini etsəniz, kəffarə verəsiniz. Allah dini və dünyəvi cəhətdən həmişə sizin mövlanızdır, haminizdir və O hər şeyi biləndir və hikmət sahibidir. وَإِذْ أَسَرَّ النَّبِيُّ إِلَى بَعْضِ أَزْوَاجِهِ حَدِيثًا فَلَمَّا نَبَّأَتْ بِهِ وَأَظْهَرَهُ اللَّهُ عَلَيْهِ عَرَّفَ بَعْضَهُ وَأَعْرَضَ عن بعض فلما نبأها به قالت من أنبأك هذا قال نبأني العليم الخبير Və yada salın, bir zaman Peyğəmbər zövcələrindən birinə bir neçə mətləbə aid olan bir sözü gizlində demişdi. O qadın onu, o sözü Peyğəmbərin digər zövcəsinə xəbər verdiyi də
Allah peyğəmbəri onun xəbər verməsindən agah etdi. Peyğəmbər onun fahiş etdiklərinin bəzisini zövcəsinə izhar etdi və bəzisindən vaz keçdi və ona, zövcəsinə bu barədə xəbər verdikdə o dedi: "Bunu sənə kim xəbər verdi?" Peyğəmbər dedi: "O hər şeyi bilən və hər şeydən xəbərdar olan Allah mənə xəbər verdi." İn tətubə iləllahi fəqəd səğət qulubukumə وَإِن تَظَاهَرَا عَلَيْهِ فَإِنَّ اللَّهَ هُوَ مَوْلَاهُ وَجِبْرِيلُ وَصَالِحُ الْمُؤْمِنِينَ وَالْمَلَائِكَةُ بَعْدَ ذَٰلِكَ ظَهِيرٌ. Əgər siz ikiniz sirri faş edən və onu eşidən Allaha tövbə etsəniz, çox yaxşı olar. Ona görə ki, qəlbləriniz haqdan dönmüşdür. Əgər ona, Peyğəmbərə qarşı bir-birinizə kömək olsanız, belə isə bilin ki, şübhəsiz Allah özü, Cəbrail və möminlərin əməli salihi onun köməkçiləridir və bunlardan sonra ona mələklər də arxadılar. Əsə Rabbuhu in طَلَّقَكُنَّ أَن يُبْدِلَهُ أَزْوَاجًا خَيْرًا مِنْكُنَّ مُسْلِمَاتٍ مُؤْمِنَاتٍ قَانِتَاتٍ تَائِبَاتٍ عَابِدَاتٍ سَائِحَاتٍ ثَيِّبَاتٍ وَأَبْكَارًا. Əgər o sizə təlaq versə, ola bilsin ki, Rəbbi sizin yerinizə ona sizdən daha yaxşı zövcələr, Allaha təslim olan, mömin, itaətkar, tövbəkar, ibadət edən, oruç tutan dul qadınlar və bakirə qızlar versin. وَأَهْلِيكُمْ نَارًا وَقُودُهَا النَّاسُ وَالْحِجَارَةُ عَلَيْهَا مَلَائِكَةٌ غِلَاظٌ شِدَادٌ لَا يَعْصُونَ اللَّهَ مَا Allah'a
Ey iman gətirənlər! Özünüzü və ailənizi yanacağı insanlardan və daşlardan ibarət olan oddan qoruyun. Onun, o odun başında Allahın onlara verdiyi əmrdən boyun qaçırmayan, əmr olunanı yerinə yetirən, danışıqda, əxlaqda və əzab verməkdə sərt, daş qəlbli və cüssədə və iradədə qüvvətli mələklər durmuşlar. Ya eyyuhəl-ləzîne kəfəru la tə'təzirul-yəvm İnnəmə tücəzəvnə mə kuntum tə'məlun O gün deyiləcəkdir, ey kafirlər! Bu gün üzr gətirməyin. Siz ancaq dünyada etdiyiniz əməllərə görə cəzalandırılırsınız. Yaxud o əqidə və əməllərin eyni ilə təcəssüm olması bu gün sizin cəzanızdır. Ya عَسَى رَبُّكُمْ أَنْ يُكَفِّرَ عَنْكُمْ سَيِّئَاتِكُمْ وَيُدْخِلَكُمْ جَنَّاتٍ تَجْرِي مِنْ تَحْتِهَا وَيُدْخِلَكُمْ جَنَّاتٍ تَجْرِي مِنْ تَحْتِهَا الْأَنْهَارُ يَوْمَ لَا يُخْزِي اللَّهُ النَّبِيَّ وَالَّذِينَ آمَنُوا مَعَهُ Ey iman gətirənlər, Allaha xalis bir tövbə edin. Ümid olunur ki, Rəbbiniz sizin günahlarınızı örtsün və sizi evlərinin və ağaclarının altından çaylar axan cənnətlərə və bağlara daxil etsin. Elə bir gündə Allah peyğəmbəri və onunla birgə Allaha iman gətirənləri xar etməz. Onların nuru, dirilmək məkanı olan qəbirdən, haqq hesab mərkəzinə qədər önlərində və sağ tərəflərində hərəkət etməkdədir. Deyərlər, ey Rəbbimiz, bizim nurumuzu tamam kamal et və bizi bağışla, sən hər şeyə qadirsən. Ya eyyuhəl-nəbiyyü cahidil
bi'sel-masir. Ey Peyğəmbər! Kafirlərlə və münafiqlərlə cihad et və onlarla sərt rəftar et. Onların qalacaq yerləri cəhənnəmdir və ora necə də pis bir dönüş yeridir. ضرب الله مثلا للذين كفروا امرأة نوح وامرأة لوط كانتا تحت عبدين من عبادنا صالحين خانتاهما فلم يغنيا عنهما من الله شيئا فخانتاهما Allah kafir olanlara Nuhun zövcəsini və Lutun zövcəsini məsəl çəkdi. Onlar bizim bəndələrimizdən olan əməli salih iki bəndənin kəbini altında idilər. Bu qadınlar öz ərlərinə nifaq vasitəsi ilə xəyanət etdilər və onlar ərləri o iki qadından Allahdan gələn əzabdan heç bir şeyi azacıq belə dəf etmədilər və ölüm anında onlara deyildi, bərzəxin oduna daxil olun. Qiyamət günü onlara deyiləcəkdir. Daxil olanlarla birgə siz də əbədi oda girin. Və darabəllahu məsələl lilləzinə əmənun rəətə fir وَنَجِّنِي مِنْ فِرْعَوْنَ وَعَمَلِهِ إِذْ قَالَتْ رَبِّ ابْنِ لِي عِنْدَكَ بَيْتًا فِي الْجَنَّةِ وَنَجِّنِي مِنْ فِرْعَوْنَ وَعَمَلِهِ Və Allah iman gətirən kəslər üçün Firavunun zövcəsini məsəl çəkdi. O zaman o demişdi, Ey Rəbbim, mənim üçün öz yanında, öz cəlal və rəhmətinin yaxınlığında cənnətdə bir ev tik. Mənə Firavundan, bu onun əməlindən nicat ver. Məni zalım qövmdən, onun sarayındakılardan və millətindən qurtar. Və Məryəmə bənətə İmranə ləti əhsanət fərcəhə fənəfəxnə fihi min ruhinə. فَنَفَخْنَا فِيهِ مِنْ رُوحِنَا وَصَدَّقَتْ بِكَلِمَاتِ رَبِّهَا وَكُتُبِهِ وَكَانَتْ مِنَ الْقَانِتِينَ Ha belə, öz namusunu, iffətini qoruyan İmran qızı Məryəmi də məsəl çəkdi. Biz ona öz ruhumuzdan,
bizim iradəmizlə vücud tapan ruhdan üfürdük. İsa onun bətnində yarandı və Rəbbinin kəlimələrini vəhy olaraq peyğəmbərlərlə danışdıqlarını və onun səmavi kitablarını və lövh-ü məhfuzunu təsdiq etdi və o, Allaha itaət edənlərdən idi.